Yadınızdadırsa uşaq vaxtı çox məşhur bir sual var idi. Böyüyəndə nə olacaqsan? Baxın, həmin o sual hələ də öz aktuallığını qoruyur. Sadəcə biraz inkişaf eləyib. Neçənci qrupsan, hansı universitetə hazırlaşırsan, gələcək planların nədir? Və uşaq vaxtı indikindən fərqli olaraq çox əmin və özgüvənli şəkildə suallara cavab verirdik. Aşbaz olacağam, pilot olacağam, kosmonavt olacağam, həkim olacağam və s. İndi isə gələcəklə bağlı bir sual gələn kimi qorxuruq və həmin suala cavab verməkdən qaçınırıq. Niyə? Çünki gələcəyimizi görə bilmirik. Baxın, məncə tam olaraq bu cür görürük gələcəyi. Ona görə də bu videoda biraz kömək eləməyə çalışacağım ki, daha aydın görə bilək. Mən özüm də hal-hazırda bu prosesdən keçirəm, ona görə də məndə artıq bir sıra fikirlər formalaşıb. Gəlin ilk suala baxaq. Peşə seçimi nə qədər önəmlidir? Məsələn, qonşu Akif əmi deyir ki, indi nə seçdinsə, getdi ömrümün axırına kimi. Erin Magirş'dan deyir ki, kim olduğumuzu dəyişdirmək üçün heç vaxt gec deyil. Gülbadam halaysa ümumiyyətlə deyir ki, qız hara, oxumaq hara. Düzdür, hal-hazırda seçdiyimiz peşə, məsəl üçün, girdik universitetə və sonradan başa düşdük ki, biz bu peşəni heç istəmirik, sonra işləmək də istəmirik bu sahə üzrə. Onda o demək deyil ki, sən həmin sahədə də davam eləməlisən. Xeyr, elə bir şey yoxdur. Heç kim sənə qadağa qoymayıb ki, gedib başqa bir universitet oxumayasan və yaxud da başqa bir kurslardan keçməyəsən, tamamilə fərqli sahə üzrə işləyəsən. Ona görə də gəlin Akif əmiyə qəti qulaq asmayaq və başa düşək ki, kim olduğumuzu dəyişdirmək üçün, peşəmizi, işimizi dəyişmək üçün heç vaxt gec deyil. İndi Akif əminin xətrinə dəyib eləyər, ona görə öz aramızda qalsın da bu söhbət. Hətta məşhurların həyatını araşdıranda görə bilərsiniz ki, məsələn, Bill Gates 13 yaşında ilk dəfə kompüter proqramlaşdırmasına başlayıb. Yəni bu normaldır. Kimsə öz peşəsini 13 yaşında seçə bilirsə, başqa biri 30 yaşında seçə bilər. Və yəqin ki, çoxunuz bilirsiniz ki, həmin o məşhur milyonerlərin böyük bir əksəriyyəti öz təhsillərini yarımçıq qoyaraq işlərinə davam ediblər. Onlar heç təhsillərini bitirməyiblər. Yəni demək istədiyim odur ki, biri oxumayaraq uğurlu ola bilər, digəri isə oxumayaraq uğursuz olur. Biri oxuyaraq uğurlu olur, digəri isə oxuyaraq uğursuz olur. Bizim gələcəkdəki uğurumuz nə indi seçdiyimiz peşədən, nə də ki, neçə yaşında düzgün istədiyimiz peşəni tapmağımızdan asılı deyil, həmin sahədə özümüzü necə inkişaf elətdirməyimizdən asılıdır. Mən ümumiyyətlə peşə seçimi edən şagirdləri iki tipə bölürəm. Biri ürəyinin dediyini eləyən, ikincisi isə beynin dediyini eləyən. Ətrafımda olan uşaqların bəziləri deyir ki, nə işi olur olsun, nə fərqi yoxdur, əsas odur gəliri yaxşı olsun və bu da beynimizin dediyidir. İkinci isə ürəyin dediyini eləyəndir. Məsələn, bir tanışım var, deyir ki, mən filan sahəni oxuyacam. Sonra oxudu, qurtardı, qayıtdı, Azərbaycanda iş axtarır. Görəcək ki, iş tapa bilmir. Niyə? Çünki Azərbaycanda həmin sahəyə tələbat yoxdur. İlk etap olaraq məsləhət görürəm ki, ümumiyyətlə əmək bazarını araşdırın. 5-10 il sonra olacaq top peşələrə, Azərbaycanda bu peşələrə olan tələbata diqqət edin və ümumi məlumatınız olsun ki, bu dəqiqə dünyada nələr baş verir. Və mən də bunu elədim. İlk öncə açdım əmək bazarını, başladım araşdırmağa və hətta adını belə eşitmədiyim peşələri gördüm. Peşə adlarını oxuduqca öz-özümə deyirdim ki, hə, mən bunu istəyirəm, bunu da istəyirəm, onu da istəyirəm. Bu da ondan irəli gəlir ki, mənim hobbilərim çoxdur və uşaqlıqdan çox sahə ilə maraqlanmışam. Və bunları oxuduqca mən motivasiya əvəzinə demotivasiya olmuşdum. Özümə çox qapandığım periodda idim. Heç kimlə gələcək mövzunu müzakirə etmək istəmirdim. Və həmin vaxt mən bir kitab oxumağa başladım. Və bilirsiniz necə idi? Elə bil kitab bayaqları dedim, ha, ürəyin istədiyi. Tam da onu araşdırmağa kömək edirdim. Düşünürəm ki, bu məsləhətlər sizə də faydalı ola bilər. Ona görə də bir neçəsini paylaşacağım. Buradakı ilk məsləhət odur ki, siz ilk öncə nə istədiyinizə qərar verin. Həmin istəyinizə necə çatacağınıza yox. Necə sualına cavab isə, nə sualına cavabı tapdıqdan sonra artıq ortaya çıxmağa başlayacaq. Özünüzə sual verin. O hansı işdir ki, mən onu hətta pulsuz belə etməyə hazıram? İndi durub deməyin, mən heç nəyə pulsuz eləmərəm. Düzünü desəm, bu sual mənə çox kömək oldu. Və bu kitabda belə bir fikir var idi ki, negativ düşüncələrə və ümumiyyətlə düşünməyə deadline qoyun. Mənim əvvəl etdiyim səhvi etməyin və oturub bütün gün eyni sual üstündə düşünməyin. Məsələn, özünüzə deyin ki, mən bugün yalnız saat 3-ə qədər bu mövzunu düşünə bilərəm. 3-dən sonra isə qətiyyən eyni suala geri dönməyəcəm. Bilirəm ki, bunu eləmək çox çətindir və özümüzdən asılı olmayaraq düşünməyə başlayırıq, amma bir müddət praktik elədikdən sonra artıq öz fikirlərimizi ələ almağı bacaracağıq. Və növbəti məsələt isə kənardan gələn fikirlərə aiddir. Hər kəsin fikrinə ehtiyac yoxdur. Kimi ki, özünüzə yaxın bilirsiniz, bax onlardan da məsləhət alın. Kitabı oxuduqdan sonra isə mənim ümidim artmışdı və özümə inanırdım ki, düzgün qərarı verə biləcəm. Sonra isə mən xaricilərdə bir test gördüm, bəlkə eşitmiş olarsınız. 100-dən artıq suala cavab verirsən və sənin hansı peşəyə daha çox uyğun olduğunu göstərir.
Başladım bu cür bir test aktarmağa və qabağıma dərs evi çıxdı. Orada da peşə seçimi testi var idi. Və bu test Moskva Dövlət Universitetindən əldə olunmuş lisensiya nəticəsində həyata keçirilən bir testdir. Test şagirdin maraqlarını, şəxsi keyfiyyətlərini, bacarıqlarını qiymətləndirməyə imkan verir. Və hətta elə suallar var idi ki, məni çox düşündürdülər və özüm haqda yeni məlumatlar da öyrənmiş oldum. Bir neçə gündən sonra isə konsultantla görüş olur. Konsultant şagirdə uyğun peşələrin siyahısını, bu peşələrin tədris olunduğu ali məktəbləri və bir sıra tövsiyələrini təqdim edir. Bu testi verəndən sonra isə mən başa düşdüm ki, hansı peşəni əminliklə istəyirəm və mənim öz şəxsi keyfiyyətlərim həmin peşəyə uyğundurmu? Məsələn, mənim qərarsız qaldığım və digər variantlar kimi baxdığım peşələr var idi, hansılara ki, mən heç uyğun çıxmadım. Ona görə də sizə məsləhət görərdim ki, bu testdən keçəsiz. Suallar bununla bitmir əlbəttə. Sonra başladım düşünməyə ki, bəs mən Azərbaycanda təhsilim alım, yoxsa xarici ölkədə? Düşünürəm ki, bu artıq başqa videonun mövzusudur. Beləliklə, bu videonun sonuna çatdıq. Ümid edirəm ki, hər kəs öz istədiyi peşəni və həmin peşəyə gedən yolu seçməyi bacarar. Və digər sosial mediyalardan da məni izləməyi unutmayın, orada daha da aktiv oluram. Növbəti videolarda görüşənədək.